Salam. Bugün sizinlə çox qəribə, amma əslində çox vacib bir mövzunu araşdıracağıq. Bəli, salam. Mövzumuz karyera seçimimizə təsir edən, amma çox vaxt gizli qalan psixoloji amillərdir. Elədir. Əsas mənbəyimiz də Ceylan Mumoğlu'nun bu sahədəki təhlilləridir. Hə, onun yanaşması olduqca maraqlıdır. Məqsədimiz nədir? Yəni, niyə bəzən heç özümüzdə tam anlamadan müəyyən peşələrə yönəlirik? Bunu anlamağa çalışacağıq. Çoxumuz elə bilirik ki, bu tam şuurlu bir qərardır. Elə deyilmi? Amma Mumoğlu deyir ki, işin kökündə daha dərin qüvvələr var. Gəlin baxaq. Bəli, Mumoğlu'ya görə şuuraltımız bir tərəfdən böyük bir resurs mənbəyidir. Yəni potensialımız oradadır. Amma eyni zamanda köhnə proqramlar, mənfi inanclar, hətta ailədən gələn senarilər də oradadır. O bunlara soy proqramları deyir. Soy proqramları. Yəni, nəsildən nəslə ötürülən bir şey kimi. Barik mənada deyilir, amma təsirin gücünü göstərir. Elədir. Və həyatı dəyişməz bir tale kimi qəbul etməyi də əslində məsuliyyətdən qaçmaq kimi dəyərləndirir. Bax, bu çox maraqlıdır. Deməli, bəzən qaçılmaz görünən həyat yolları əslində keçmişdəki qərarlarımızın nəticəsi ola bilər. Tam olaraq. Keçmişdəki hadisəni dəyişə bilmərik. Amma o hadisəyə verdiyimiz reaksiyanı, o vaxtki qərarımızı dəyişə bilərik. Bəli, Mumoğlu'nun yanaşması budur. Həmin qərarları yenidən nəzərdən keçirib, bugünü və gələcəyi fərqli qura bilərik. Bəs peşə seçimi ilə bağlı qərarlar nə vaxt verilir? Deyəsən, çox erkən yaşlarda. Hə, Mumoğlu qeyd edir ki, bəzən biz heç fərqində olmadan hətta 3 yaşımıza qədər bu qərarlar formalaşır və şuur altına köçürülür. 3 yaşa qədər. İnanılmazdır. Bəli. Ailədən, cəmiyyətdən, mədəniyyətdən gələn mesajlar var ha. Onlar görünməz bir qüvvə kimi bizi müəyyən yola itələyir. Mumoğlu yəqin ki, konkret nümunələr də verir. Bunlar özünü necə göstərir? Əlbəttə. Məsələn, bayaq dediyimiz soy proqramları. Tutalım, bizim nəsildə bütün kişilər zabit olub və ya biz ziyalıyıq, həkim olmalısan. Aha, bu tipli gözləntilər. Və ya psixoloji travmalar. Məsələn, anası kimi insanları xilas etmək istəyi. Bu, xilasedici peşələrə yönəldə bilər. Yəni, öz daxili ehtiyacını peşə seçimi ilə ödəməyə çalışır. Bəli. Və ya keçmişdə zərər çəkmiş qadınlara kömək etmək istəyi. Bu, öz travmasını başqalarında görüb sağaltma cəhdi ola bilər. Proyeksiya kimi. Elədir. Yanğınla, xəstəliklə mübarizə aparmaq istəyi də bəzən keçmişdəki bir hadisəyə müdafiəçi reaksiyasıdır ya da uşaqlıqdakı maddi sıxıntı. Nəyin bahasına olursa olsun çox pul qazanmaq hədəfinə çevrilir. Düzdür. Bir də valideynlərin öz arzuları var. Hə, bu da çox güclü faktordur yəqin. Valideyn qürur duysun deyə medal qazanmaq. Bəli, ya da valideynlər razı qalsın deyə bankda işləmək, hətta sevməsən belə. Və ya valideynin özü hüquqşünas ola bilməyib, evladını məcbur edir ki, sən ol. Tam olaraq. Mumoğlu bunlara ssenari qərarları deyir. Mənfi tərəfi də odur ki, bu insanı öz potensialından uzaqlaşdırır. Sanki ona deyirlər, özün olma, mən istəyən ol. Nəticədə də daxili narahatlıq yaranır. Çünki öz həyatını yaşamır. Bəli, öz təbiətinə uyğun olmayan sahədə tam reallaşa bilmir. Mumoğlu'nun təcrübəsindən konkret hekayələr varmı? Məsələn, müştərilərindən? Var. Məsələn, Leylanın hekayəsi. 27 yaşlı iqtisadçı, ofis işindən bezib, amma ayrıla da bilmir. Səbəbini axtaranda məlum olur ki... Nə məlum olur? Uşaqlıqda çox yaradıcı olub, amma valideynləri deyib ki, bununla pul qazanmaq olmaz. Onu iqtisadiyyata yönəldiblər. Əslində bu, anasının reallaşmamış arzusuymuş. Və Leyla bunu anlayandan sonra nə etdi? Anlayandan sonra cəsarət tapıb, işdən çıxıb dizayn kurslarına yazılıb. Çox maraqlıdır. Başqa nümunə varmı? Başqa bir misal, ata-oğul övladı istəyirmiş, amma qızı doğulur. Və o, qızını öz istədiyi kimi, məsələn, bank direktoru etməyə çalışır. Nəticəsi nə olur? Nəticədə qadında uzun müddət depressiya, ailədə problemlər yaranır. Çünki öz istədiyi yolda deyil. Bir də Arzu'nun hekayəsi var idi deyəsən, fitness klubu rəhbəri. Hə, o da maraqlıdır. 27 yaşındadır, işini sevir, amma yenə də bir narahatlıq, bir boşluq hiss edir. Səbəbi nə imiş bəs? Araşdıranda üzə çıxır ki, uşaqlıqda valideynləri ona deyiblər ki, sən gözəl deyilsən, köksən. Təsəvvür edirsiniz. Çox ağırdır. Və onun şuuraltı qərarı belə olub. Mən onlara əksini sübut edəcəyəm. Deməli, bütün karyerası bu sübut etmə çabası üzərində qurulub.
Bəli, özünü təsdiq etmək üçün əslində ürəyincə olmayan, sırf görünüşlə bağlı bir sahədə çalışıb. Bəs çıxış yolu nədir bu hallarda? Mufumoğlu nə təklif edir? Bax, burada Mufumoğlunun yenidən qərar vermək, yəni redecision adlandırdığı mexanizm işə düşür. Bu, sadəcə fikrini dəyişmək deyil. Daha dərin bir prosesdir. Elədir. Əvvəlcə o köhnə, ssenariyə əsaslanan qərarı tapmaq, onun kökünü anlamaq lazımdır. Sonra onun artıq sənə xidmət etmədiyini dərk edirsən. Və sonra? Sonra valideyn və ya cəmiyyət təzyiqindən azad olaraq tam şuurlu şəkildə yeni bir qərar verirsən. Özün üçün. Bu yeni qərar neydir bəs? Bu yeni qərar şuur altındakı o böyük resursları yeni, sənin üçün daha doğru olan hədəfə yönəldir. Məsələn, arzu üçün yeni qərar bu oldu. Özünü olduğu kimi şərtsiz qəbul etmək. Valideynlərinə nəsə sübut etmək ehtiyacından imtina etmək. Bəli. Nəticədə nə oldu? Əsl sevdiyi işi tapdı, əl işləri, tikişlə məşğul olmağa başladı. Deməli, ümumiləşdirsək, Ceylan Mumoğlunun təhlilinə görə karyera yolumuz əslində düşündüyümüzdən qat-qat çox uşaqlıqda formalaşan şuuraltı ssenarilərlə bağlıdır. Əsas məqam odur ki, bu dəyişməz bir talə deyil. Dəyişiklik mümkündür. Yəni, bu gizli təsirləri anlamaq və şuurlu şəkildə yenidən qərar vermək bizə kömək edə bilər. Tamamilə. Daha məmnun, daha özümüzə uyğun bir yola çıxmağa kömək edə bilər. Əgər siz də, əziz dinləyicilər, özünüzü tam reallaşdıra bilmədiyinizi, sanki ilişib qaldığınızı hiss edirsinizsə, bəlkə də bu kök səbəbləri araşdırmağın vaxtı çatıb. Elədir. Və sizi sonda biraz da düşündürmək üçün bir fikir. Mumoğlunun yanaşması göstərir ki, şuur altımız təkcə narazılığın yox, həm də daha böyük bir məmnuniyyətin açarını saxlayır. Görəsən, təkcə işdə yox, ümumiyyətlə həyatda hansı ssenarilər sizin seçimlərinizə bugün də bəlkə heç fərqində olmadan təsir edir?